Real hərəkatının sədri İlqar Məmmədov fevral ayının 4-də absurd bir ittihamlarla, qondarma bir ittihamlarla bildiyiniz kimi həbs olundu və həbsin də əsas məqsədi İlqar Məmmədovun və Real Hərəkatının seçkilərdən kənar saxlanmaq idi. Əsas hədəf bu idi. Və biz bunu öncədən bilirdik. Amma qanunun imkan verdiyi bütün imkanlardan istifadə edərək İlqar Məmmədovun namizədliyini çok büyük çetinliklerden sonra, yaradılan çok büyük maneələrdən sonra Mərkəzi Seçki Komissiyasında qeydiyyata aldırabildik ve imza vərəqələrinin alınmasına nail olduk. Ama hakimiyet bilerekten bu prosesi o kadar uzattı ki, cəmi 9 gün bizim imza toplamaq için vaxtımız var idi. Buna bakmayarak, genç bir təşkilat, yeni bir təşkilat olmağına bakmayarak, hələ strukturları tam formalaşmamış bir təşkilat olmağına bakmayarak, həm üzvlərin, həm təəssüfkeşlərin, həm dostlarımızın, çevrədə olan insanların köməyi ilə kısa bir zamanda, yəni cəmi 9 gün ərzində 41.200-dən çox imza toplayıb Mərkəzi Seçki Komissiyasına təhvil verdik. Amma bunu açığı hakimiyyət gözləmirdi. Hakimiyyətin hesablaması ona idi ki, biz bu imzaları toplaya bilməyəcəyik və İlqar Məmmədovun namizədlik məsələsi gündəmdən düşəcək. Amma biz bunu bacardıq. Ondan sonra Mərkəzi Seçki Komissiyası siyasi sifarişlə İlqar Məmmədovun qeydiyyat məsələsini həll etmədi. Biz bütün məhkəmələrə başvurduq, Ali Məhkəməyə qədər bu iş getdi. Apellyasiya Məhkəməsi, Ali Məhkəmə, amma heç bir nəticə olmadı. Çünki siyasi sifariş idi. İlqar Məmmədov öncədən bu seçkilərdən kənar qalmalıdır tapşırığı almışdı dövlət qurumları. Və onlar bu tapşırığı yerinə yetirdilər. İlqar Məmmədovu seçkiyə buraxmadılar. Buraxsaydılar nə dəyişəcəkdi? Sualı doğru təbii ki insanlarda. Dəyişən nə ola bilərdi ki, İlqar Məmmədov gənc siyasətçidir, yeni siyasətçidir. Real Hərəkatı öz fikirləri, öz proqramı, öz vizyonu, ölkənin problemlərinin təsbiti yox, həm də həlli ilə bağlı ciddi proqramı olan bir təşkilatdır. Və yeni nəfəs, yeni sifət, yeni fikirlər seçki olan marağı artıra bilərdi, insanları mobilizə edə bilərdi. Bu isə hakimiyyətin planlarıyla üst-üstə düşmürdü. Ona görə də İlqar Məmmədov seçkilərdən kənar saxlanıldı. İlqar Məmmədov təqribən oktyabr ayından artıq Şəkidədir və məhkəmə prosesi gedir, qondarma bir məhkəmə prosesi gedir Şəkidə və son məhkəmə prosesində siyasi sifarişlə prokuror heç bir günah olmayan insana 8 il iş istədi və hələ də məhkəmə prosesi davam edəcək, yaxın üzümüzə gələn həftə davam edəcək məhkəmə prosesi. Bütün bu olaylara baxmayaraq, Şəkidə saxlanılmasına, mərkəzdən uzaqda saxlanaraq, diqqətdən kənarda saxlamaq cəhdinə baxmayaraq, İlqar Məmmədov özünün şəxsi durumu normaldır, çox yaxşıdır, gümrahdır, heç bir şikayəti yoxdur, sağlamlığı ilə də bağlı, saxlanılma şəraiti ilə də bağlı. Çünki biz də əlimizdən gələn edirik ki, heç bir problem olmasın orada. Sağlamdır, gümrahdır, mübarizdir və gələcəkdə siyasi fəaliyyətlə məşğul olmağa köklənir, çoxlu yazılar yazır. Öz fikirlərini bizə bildirir və Real Hərəkatı ilə idarə heyəti ilə birbaşa gündəlikdə olmasa həftəlik təmasdadır. Əməkdaşlıq olmadı əslində qalsa, çünki keçən ilin yanvar ayından Milli Şura ilə bağlı, ümumiyyətlə böyük koalisiya ilə bağlı söhbətlər başladıqdan sonra Real Hərəkatı GGN siyasi təşkilat oldu ki, Milli Şuranın yaratmaq istəyən qüvvələrlə 7 dəfə görüşdü. Və bu görüşlərin əsas qayəsi, əsas məqsədi ondan ibarət idi ki, biz birlik modelini necə görürük, birlik modeli necə olmalıdır, bununla bağlı öz fikirlərimizi bildirdik. Birliyi biz dəyərlər üzərində, prinsiplər üzərində, konkret proqramlar və atılacaq addımlar üzərində qurulmasının tərəfdarıydıq. Çox təəssüf ki, qarşı tərəf birliyi şəxslər üzərində qurmaq üstünlük verdilər. Əsasən tanınmış insanların, şəxslərin ora gəlməsi üzərində fokuslandılar ki, sonradan hər hansı bir konkret sənədlərin qəbuluna ancaq şəxslərin birliyindən sonra nail olmaq fikrindən çıxdı. Biz bu fikri qəbul etmədik və Milli Şuraya iştirakdan imtina etdik və xəbərdarlıq da etdik may ayında ki, belə birlik modeli çalışmayacaq və gələcəkdə ciddi problemlər olacaq. Təəssüf ki, biz haqlı olduq və Milli Şura
seçkiden evvelki dönemde de seçkiden sonraki dönemde de birçok insanlar Milli Şura'nı terk etti. Büyük ve nüfuzlu partilerden biri olan Musavat Partisi üzvüleri bütövlükle terk etti Milli Şura'nı. Milli Şura'nın yaratıcılarından biri olan Eldar Namazov terk etti Milli Şura'nı. Ve biz bunu öngörürdük ve ona göre de Milli Şura'da iştirak etmedik. Ama seçki döneminde İldar Məmmədovun namizədliyi qeydə alınmadığına görə biz hörmətli professorumuz, çox dəyərli bir ziyalımız olan Cəmil Həsənli seçkilərdə dəstəkləməklə bağlı qərar verdik və bacardığımız qədər, əlimizdən gəldiyi qədər Cəmil Həsənliyə dəstək olmağa, kömək olmağa çalışdıq seçki dövründə. Yəni, əməkdaşlıq deməzdim buna, bu heç bir əməkdaşlıq yox idi, amma sadəcə bu seçkilərdə Cəmil Həsənlinin namizədliyini dəstəkləməklə müəyyən dərəcədə kömək etməyə çalışdı. İlqar Məmmədovun həbsindən sonra demək olar ki, bütün beynəlxalq qurumlar, beynəlxalq təşkilatlar, səfirliklər, ölkələr çox ciddi şəkildə bu işlə maraqlanırlar bugünə qədər də. Və çox qısa bir müddətdə İlqar Məmmədovun həm vicdan məhbusu, həm siyasi məhbus olması haqqında beynəlxalq qurumların qərarı oldu. Bundan əlavə, tarixdə ilk dəfə, Azərbaycan müstəqillik tarixində ilk dəfə Avropa Parlamenti Case of İlqar Məmmədov, yəni İlqar Məmmədovun işi adlı çox böyük bir sənəd qəbul edildi və Azərbaycan hakimiyyətindən İlqar Məmmədovun dərhal həbsdən azad olunmasını tələb etdi. Bundan əlavə, Avropa Məhkəməsi, Avropa İnsan Hüquqları Məhkəməsi, o da tarixdə nadir görünən bir hal idi ki, tək Azərbaycanlı yox, bütün Avropa məkanında nadir görünən bir hal idi ki, çox qısa bir zamanda Avropa İnsan Hüquqları Məhkəməsi İlqar Məmmədovun işini kommunikasiya aldı və hökumətlə yazışmalara başladı və artıq kommunikasiya bitib, biz yaxın vaxtlarda qərar gözləyirik Avropa Məhkəməsindən. Yəni, beynəlxalq diqqət çox böyük, yüksək səviyyədə idi. Sadəcə, hakimiyyət bu beynəlxalq diqqətə qısqanclıqla yanaşdı, heç bir reaksiya vermək istəmədi və bu təziklərə, bu təkidlərə baxmayaraq, İlqar Məmmədovun özləri də bilirlər ki, heç bir günahı yoxdur. Sadəcə, onu həbsə saxlamaqla siyasi fəaliyyətini məhdudlaşdırmaq istəyirlər. Çünki ölkədəki ictimai-siyasi vəziyyət o səviyyədə çatıb ki, gənc insanlara, yeni liderlərə, yeni nəfəsə ciddi şəkildə ehtiyac var. İlqar Məmmədov da bu nəslin ən parlaq nümayəndələrindən biridir. Hakimiyyətin istədiyi odur ki, o siyasətdən kənarda qalsın. İndiki durumda insanları siyasətə cəlb etməkdə potensialı olduğunu bilirlər İlqar Məmmədovun. Ona görə siyasətdən, siyasi proseslərdən kənar saxlamaq üçün beynəlxalq təzyiqlərə baxmayaraq həbsdən azad olunma məsələsini həll etmək istəmirlər. Bu çox təəssüf verici bir haldır. Beynəlxalq təşkilatlar və səfirliklərin müxtəlif cür yanaşması oldu seçkiyə, amma seçki monitoringi ilə profesional şəkildə məşğul olan ATƏT-in missiyası, ODIR adlanan missiyası çox düzgün yerində bir bəyanatla çıxış elədi, hesabat yayınladı və Azərbaycanda keçirilən seçkilərdə total saxtakarlığın olmasını bəyan etdi. Və bir çox beynəlxalq təşkilatlar, bir çox səfirliklər, bir çox ölkələr də bu mövqeyi dəstəklədilər. Həm Amerika Birləşmiş Ştatları, Böyük Britaniya, Avropa Birliyi ölkələri bu bəyanatla razılaşdığını bildirdilər. Amma Avropa məkanı yekcins bir məkan deyil. Avropa parlamentindən də deputatlar gəlmişdilər Azərbaycana və çox utanc verici bir hal oldu ki, Azərbaycanda dünyaya İkra diplomatiyası adlı bir termində bəxş elədi və həmin deputatları ələ almaqla, müəyyən təsirlər göstərməklə bəzi deputatlardan dəstək bəyanatları almağa nail oldular. Amma bunun özü böyük bir skandala çevrildi və bugünün özündə də həmin deputatlar haqqında Avropa parlamentində, öz ölkələrində ciddi araşdırmalar gedir. Və çox güman ki, onların bu korrupsiya skandalında adlarının hallanması onların siyasi kariyerlarına son qoydu və bu digər deputatlara da dərs olacaq gələcəkdə, digər missiyalara da dərs olacaq ki, Azərbaycana gəldikdə qeyri-qanun işlərlə, korrupsiya əməlləri ilə məşğul olmasınlar, hökumətdən heç bir pay-püş almasınlar, heç bir bəxşiş almasınlar və həqiqəti söyləməyə çalışsınlar. Bu çox önəmli bir hadisə idi. Önümüzdən bələdiyyə seçkiləri və parlament seçkiləri gəlir. Buna görə də missiyalar hansılar ki, gələcəklər Azərbaycana, onlar bu ikra diplomatiyası skandalından ciddi dərs almış olacaqlar. Azərbaycanda seçkilər
seçkilər yolu hakimiyyətə gəlmək və Azərbaycanı sivil bir Avropa dövlətinə çevirməyi düşünür. Və parlament seçkilərinə hədəf götürən bir siyasi təşkilat olduğumuz üçün və Azərbaycanı da gələcəkdə parlament respublikası kimi görməyimiz istədiyimizi bildirmək üçün artıq partiya formatında fəaliyyət göstərmək, daha ciddi təşkilatlanmaq, regionlarda, rayonlarda daha yerli bölümlərin yaradılmasına nail olmaq, üzvlərin sayını artırmaq və siyasi fəaliyyətlə daha ciddi məşğul olmaq üçün partiya formatına keçmək haqqında qərar verdik. Amma bu uzun və ağırlı bir prosesdir, ölkədəki siyasi durumu da nəzərə alaraq. Çox güman ki, bu bir il yaxın üzümüzə gələn bir il ərzində bu proses davam edəcək. Regionlarda partiyanın yerli təşkilatları yaranacaq və sonradan gələn ilin əvvəllərində partiyanın təsis qurultayını keçirməyi düşünürük. Dediyim kimi, biz hədəfimiz seçkidir və parlament seçkilərində qalib gələrək Azərbaycanda ciddi sistem dəyişikliklərini həyata keçirməyi düşünürük və digər partiyalardan fərqli olaraq fokusumuz seçki olduğu üçün dairələr üzrə formalaşmağa üstünlük verdik. Bir də real hərəkatının proqramında Azərbaycanın bugünkü coğrafi ərazi bölgüsünü biz qəbul etmirik və proqramında ellərin yaradılmasına, böyük ellərin yaradılmasına, bir neçə rayonların birləşərək ellərdə birləşməsini nəzərdə tutur. Bu isə ona görə də bu formata, proqramımıza uyğun olaraq ellər üzrə təşkilatlanmağı və seçki dairələri üzrə təşkilatlanmağı özümüzə bir hədəf kimi götürdük və düşünürüm ki, bu hədəfimizə çatmaq daha real partiya kimi digər partiyalardan daha ciddi şəkildə fərqlənəcək. Çünki biz kənd, oba və rayon kəndlər üzrə və rayonlar üzrə təşkilatlanmanı artıq keçirilmiş bir etap kimi sayırıq. Çünki bu formatın indiki partiyalar tərəfindən həyata keçirilməsi ciddi effekt vermir. Partiyaların, demək olar ki, regionlarda təmsilçiləri çox aşağı düşüb, səviyyə çox aşağı düşüb təmsilçilik səviyyəsi. Biz isə istəyirik ki, dairələr üzrə formalaşmaqla, dairələrdə regional liderləri, gənc liderləri cəlb etməklə, onların namizədliklərini dəstəkləməklə belə bir yeni bir dalga yaransın, yeni bir maraq yaransın regionlarda və regionlar üzrə, dairələr üzrə təşkilatlanmaq seçkilərdə daha effektiv iştirak etmək üçün əlimizə daha çox imkanları verəcək və biz bu modeli seçdik. Çox təəssüf ki, Azərbaycan hakimiyyəti bələdiyələri ölü doğulmuş bir orqan kimi fəaliyyət göstərməyinə nail oldu və bələdiyələrin demək olar ki, nüfuzunu sıfırladı ölkədə. Amma əslində Azərbaycanda real hərəkatı ilk yarandığı ilk gündən yerli özünü idarə etmələrin önəmini həmişə önə çəkirdi. Ölkədə meclis seçkiləri ilə bağlı ilk böyük bir konferansın keçirilməsinə, tədbirlərin keçirilməsinə və bu məsələnin gündəmə gətirilməsində nail oldu vaxtı ilə 3 il bundan öncə. Və biz yerli özünü idarə etməyə proqramımızda da böyük bir rol vermişik və çox önəm veririk. Və ona görə də 2014-cü ilin dekabr ayında keçiriləcək bələdiyyə seçkilərində real hərəkatı pilot bölgələrdə, böyük şəhərlərdə pilot bələdiyyələr seçərək öz gənc üzvləri ilə iştirak etməyi düşünür. Bu, həm bələdiyyələrə olan marağı artırmaq üçündür, həm yerli özünü idarə etmənin daha vacib olduğunu əhaliyə çatdırmaq üçün, yerlərdə işləmək üçün vacibdir və gənc üzvlərimizin prosesə cəlb etmək üçün çox vacib bir adımdır və biz düşünürük ki, dekabr ayında bələdiyyə seçkilərində aktiv iştirak edəcək. Real hərəkatı bir neçə parametrlərə görə digər siyasi partiyalardan fərqlənir. Əsas fərqlərdən biri ondan ibarətdir ki, real hərəkatı regionlarda, Bakı şəhərində işləyərkən, insanlarla işləyərkən bunu bir PR aksiyasına çevirir. Yəni, hər hansı bir görüşlərimiz olursa və indi məlumat üçün deyim ki, demək olar ki, hər həftə bizim regionlara səfərlərimiz olur, idarə heyətinin müxtəlif üzvləri gedir. Bu barədə öncədən mətbuata bildirmirik, insanlara problem yaranmasına imkan vermirik hakimiyyətin və yerli yerlərdə realçıların təhlükəsizliyinə, gələcəkdə normal fəaliyyət göstərməsi üçün bunu bir reklam və propagandaya çevirmirik, PR aksiyasına çevirmirik. O insanlar da rahatlıqla regionlarda işləyə bilirlər.
İkinci özelliği ondan ibarətdir ki, bayaqdan vurğuladım, bizim formalaşmamız dairələr üzrə olacaq və sırf parlament respublikasına hesablanmış bir strukturumuz olacaq. Üçüncü özelliklerinden biri de ondan ibarətdir ki, biz problemlerin təsbiti ilə məşğul deyilik. Çox mükemmel ve her ülkenin bütün sahalarına hat edilen bir programımız var ve islahat programıdır bu. Biz burada hem problemleri tespit edirik, hem de bunun konkret həlli yollarını gösteririk. Mücərrəd deyil, ancak demokratiya olsun, seçki olsun, her şey yaxşı olacak şüarıyla deyil. Konkret olarak ne edəcəyik, hansı adımlar atacağız ve hansı islahatlar, sistem islahatları hayata geçirəcəyik. Bununla bağlı elimizde bir yol xəritəsi var, diğer partilardan farklı olarak. Tələbələr, tələbə hərəkatı çox vacibdir. Dünyanın bütün ölkələrində tələbələrin mövqeyi, tələbələrin aktivliyi, cəmiyyətin demokratikləşməsi üçün, etiraz elektoratının formalaşması üçün, cəmiyyətdə dəyişikliklərin olması üçün çox vacibdir. Və təəssüf ki, uzun müddət idi ki, Azərbaycanda tələbə camiasında bir suskunluq var idi. Amma çox sevindirici haldır ki, son ildə, bir ildə müxtəlif universitetlərdə, müxtəlif səbəblərə görə tələbələrin aktivliyini biz müşahidə edirik, şahid oluruq və bu çox sevindiricidir. Əlbəttə ki, tələbələr bugün bəlkə də həmən siyasi tələblərlə çıxış etməməlidirlər, bu düzgün addımdır. Amma onların strukturlaşması, formalaşması, ən azından özlərinə aid olan məsələlərdə öz hüquqlarını qorumağı bacarması gələcəkdə tələbə hərəkatının daha da güclənməsinə, ölkənin ictimai siyasi həyatında daha ciddi rol oynaması ilə nəticələnəcək. Bu bizi çox sevindirir. Bugün Bakı Dövlət Universitetində, digər universitetlərdə imtihanlarla bağlı problemlərlə, korrupsiyayla bağlı problemlərlə tələbələr öz haqlarını tələb edirlərsə, bu çox mühümdür, bu çox vacibdir və bütün cəmiyyətin buna diqqətdə saxlamasına və tələbələrə olan təziklərin qarşısına alınmasına yönəlməlidir. Çünki tələbələr, gənclər bu ölkənin gələcəyidirlər və onların vizyonu, onların bir vətəndaş kimi formalaşması, öz haqlarını tələb etməyi bacarması gələcəkdə Azərbaycanda normal demokratik cəmiyyətin qurulmasının əsaslarından biri olacaq.